Britaniya kəşfiyyatının Ermənistana gəlməsindən sonra İravanın hakimiyyətinə qarşı təzyiqlər artmaqdadır. Belə ki, Britaniyanın MI6 kəşfiyyatının rəhbəri Richard Moore'un İravana səfəri 2 gün davam edib və diqqətinizə çatdıraq ki, bu səfər 2 gün öncə bitsə də, daha doğrusu, Ermənistanda bununla bağlı mübahisələr demək olar ki, səngimək bilmir. Hətta Ermənistan müxalifətinin artıq iqtidara müəyyən bir təzyiqləri də artıb. Bir tərəfdən Paşinyan Zəngəzur dəhlizinin açılması ilə bağlı iddiam edir müxalifət tərəfi. Digər tərəfdən isə özünün də uydurduğu kimi Bolton planını reallaşdırmaqda iddiam oldu. Nə baş verir? Ümumiyyətlə, bu səfərdən sonra Paşinyan administrasiyasına qarşı təzyiqlərin artması arxasında duran məqamlar nədən ibarətdir? Ümumiyyətlə, bu səfərdə nələr razılaşdırılıb? Sujetimiz var. İzləyək, daha sonra isə gündəmin digər siyasi xəbərlərinin müzakirəsi ilə davam edəcəyik. Britaniyanın MI6 Kəşfiyyat İdarəsinin rəhbəri Richard Moore'un İravana gəlişi Ermənistandakı vəziyyəti bir qədər də gəlizləşdirib. Xüsusilə səfərin Laçın yolundakı etirazlarla təxminən eyni vaxtda düşməsi hakim administrasiya üçün vəziyyəti çətinləşdirib ki, bu da artıq onun davranışlarında hiss olunmağa başlayıb. Təsadüfi deyil ki, məhz bu səfərdən sonra Təhlükəsizlik Şurasını toplayan Ermənistan Başnaziri Nikol Paşinyan hərbi siyasi vəziyyəti müzakirə edib. Bununla belə, maraqlı olan Paşinyanın sədrlik etdiyi iclasa xüsusilə Türkiyə və Azərbaycanla danışıqları aparan, eləcə də erməni başnazirinin Rusiyaya qarşı informasiya müharibəsində istifadə etdiyi simaların toplanmasıdır. Bu isə Murun İrəvanda Paşinyana, Bakı və Ankara ilə bağlı xüsusi təklif çatdırdığını, eləcə də bunun qarşılığında ona hakimiyyəti ilə bağlı zəmanət verdiyini təxmin etməyə imkan verir. Məhz Təhlükəsizlik Şurasına yalnız Paşinyanın ən yaxın adamlarının çağırılması da bu iddiaları müəyyən qədər gücləndirir. Digər tərəfdən isə Murun İrəvanda Paşinyanla məhz Zəngəzur dəhlizini müzakirə etdiyi də ehtimallar arasındadır. Böyük Britaniya, Rusiya və İrandan kənar keçən orta dəhlizin bir parçası olan bu dəhlizin inkişafında xüsusilə maraqlı tərəfdir. İrəvan isə onun bu planlarının icrasında mühüm məntəqə rolunu oynayır ki, Mur da indiki dönəmdə məhz İrəvana səfər etməklə Ermənistanla bağlı yaranan problemi həll etməyə çalışır. İrəvanın son zamanlar Qarabağa görə Moskvaya qarşı təbliğat kampaniyasını artırması da Paşinyandan Mura müsbət cavab verdiyini təxmin etməyə imkan yaradır. Bakının əsas hədəfi Zəngəzur dəhlizidir ki, bu da qlobal xarakterli dəyişikliklərə gətirib çıxara bilər. Söhbət təkcə dəmir yol və avtomobil yolundan getmir, həm də ümumilikdə ona nəzarətdən gedir. Yəni, de yure, bu ərazi Ermənistanın suveren torpağı olaraq qalacaq, amma faktik olaraq onun ərazisi olmayacaq. Növbəti mərhələdə biz buranı da itirəcəyik. Azərbaycan onsuz da Ermənistana danışıqlar tərəfi kimi baxmır. Bununla belə diqqət çəkən məqam müxalifətin də məhz Murun gəlişindən sonra aktivləşməyə başlamasıdır. Xüsusilə Paşinyan administrasiyasına hücumlarını artıran müxalifət yaranmış vəziyyəti öz xeyrinə çevirməyə çalışır. Diqqət çəkən məqam isə müxalifətin Paşinyanı Rusiyaya xəyanətdə ittiham etməsidir. Bu isə indiki situasiyada başa düşüləndir. Çünki Köçəryan və Sarkisyana bağlı olan müxalifət bu məsələni gündəmə gətirməklə təkcə Paşinyanın Rusiyaya qarşı təhdid olunduğunun görüntüsünü formalaşdırmır, həm də özünə müəyyən dəstək qazanmağa çalışır. Bu baxımdan müxalifətin Mur-Paşinyan görüşünü həm də Birləşmiş Ştatlar Prezidentinin Milli Təhlükəsizlik üzrə keçmiş müşaviri John Boltonun planının gerçəkləşdirilməsi istiqamətində mühüm mərhələ kimi təqdim etməyə çalışması da təsadüfi deyil. Müxalifət ən azından belə görüntü yaratmaqla erməni liderin anti-Rusiya siyasəti yürütdüyü mesajını cəmiyyətə ötürərək zəifləməyə başlayan dayaqlarını müəyyən qədər gücləndirməyə cəhd edir. Bunun nə qədər effektli olacağı isə sual olaraq qalır. Çətin ki, İravanı ziyarət edən MI6-nın rəhbəri Richard Moore Nikol Paşinyanla beynəlxalq təhlükəsizlik məsələlərini müzakirə edib. Richard Moore'un gəlişinin üzərinə Mərkəzi Kəşfiyyat İdarəsinin rəhbəri William Burns'un də səfərini əlavə edin. Aydın olur ki, biz 4 il ərzində gerçəkləşdirilən məxfi proqramın son mərhələsindəyik. Artıq hər kəs açıq kartla oynayır. Məncə, müntəzəm görüşlər də bu planın maneəsiz reallaşmasına işarədir. İrəvanda Paşinyana qarşı kampaniyasını genişləndirən Kremldə Murun Ermənistana gəlişindən narahatdır. Moskvada da yaxşı başa düşürlər ki, Britaniya Kəşfiyyat İdarəsinin rəisinin gözlənilmədən peydə olması onun Qafqazla bağlı planlarına zərbə ola bilər. Üstəlik, bu, Rusiyanın Qarabağda da mövqelərini zəiflədə bilər ki, buna da Moskva indiki dönəmdə yol vermək istəmir. Çünki Qarabağda məhz İrəvanın əli ilə Rusiyanın dayaqlarını itirməsi, gələcəkdə onun Ermənistanda da nüfuzunun yox olması
anlamına gələcək ki, bundan da Paşinyan administrasiyası maksimum şəkildə yararlana bilər. Nəticədə Rusiyanın Qafqazdakı mövcudluğu bitə bilər. Hadisələrin belə gedişatı isə mütləq şəkildə Moskvanın bufer zonası saydığı digər post-sovet ölkələrində də özünü göstərəcək ki, bunu da Kreml indidən gördüyü üçün çarə tapmağa çalışır. Hər bir halda, Murun gəlişi İrəvan üçün kritik dönəmin başlanğıcı sayıla bilər. Başlayan dönəmdən Moskva və İrəvanın necə yararlanacağını isə zaman göstərəcək.